Azərbaycan Respublikası Kinematoqrafçılar İttifaqı Qarabağ Azərbaycandır devizi ilə ssenari müsabiqəsi elan edib. İttifaqın mətbuat katibi Əli Vəliyev Real TV-yə açıqlamasında bildirib ki, müsabiqənin məqsədi təqdim olunan ssenarilərdə Azərbaycan ordusunun vətənin ərazi bütövlüyü və suverenliyi uğrunda qəhrəmanlıq mübarizəsini, gənclərimizin hərbi vətənpərvərlik ruhunun daha da yüksəldilməsi ilə bağlı həyata keçirilən ideoloji-siyasi tədbirlərin səmərəliyinin artırılması, arxa cəbhədə çalışan, ordumuzun qarşısında duran vəzifələrin reallaşdırılmasına hərtərəfli dəstək göstərən sadə, fədakar Azərbaycan vətəndaşlarının fəaliyyətini bütün parametrləri, əlvanlığı və obyektivi ilə əks etdirməkdir. Ssenari müsabiqəsində bütün şəxslər iştirak edə bilər. Burada deməli yaş məhdudiyyəti yoxdur. Eyni zamanda bütün təbəqələr, yəni həm qazilər, professional belə deyək, rejissorlar, aktyorlar, ssenaristlər, tələbələr, qazilər, müəllimlər, yəni bütün təbəqələri əhatə edə bilər. Ssenari müsabiqəsi 4 kateqoriya üzrə müəyyən olunub. Deməli bədii film ssenarisi, sənədli film ssenarisi, qısa metrajlı film ssenarisi və animasiya filmləri üzrə elan olunub. Müvafiq olaraq 5000, 3500, 3000 və 2000 manat məbləğində mükafatlar nəzərdə tutulub və bundan əlavə diplomlarla da təltif ediləcək həmin ssenari müsabiqəsinin qalibləri. Ssenari müsabiqəsinin qaliblərini bundan əlavə həmin bu təqdim olunmuş ssenarilər ekranlaşdırılacaq. Böyük ehtimal ki, biz bu ya Mədəniyyət Nazirliyinə təqdim olunacaq qalib olunmuş ssenarilər bu və ya digər formada özəl və dövlət kino studiyalarına təqdim olunacaq və təbii ki, burada prodüserlər də iştirak edə bilər həmin bu belə deyək, bu qalib ssenarilərin ekranlaşdırılmasında. Burada eyni zamanda bir sıra məhdudiyyətlər də var. Məhdudiyyətlər ondan ibarətdir ki, hər bir şəxs bir ssenaridən artıq təqdim edə bilməz. Biz düşündük ki, və ittifaqın idarə heyətində qərarı bundan ibarətdir ki, burada professionallığı daha çox artırmaq və bütün diqqətləri yalnız bir ssenari üzrə toparlayıb, daha professional, daha uğurlu, daha yaxşı bir ssenari təqdim etmək adına biz belə bir qərar qəbul etmişik. Əli Vəliyev bildirib ki, müsabiqəyə təqdim ediləcək ssenarilərə dil məhdudiyyəti tətbiq edilməyib. Burada onu da qeyd etmək lazımdır ki, dil məhdudiyyəti yoxdur. Deməli, rus, ingilis, Azərbaycan dilində, yəni istənilən bir şəxs istənilən dildə, bu üç dildə ssenarilərini ittifaqa təqdim edə bilərlər. Bundan əvvəl də bizim müxtəlif ssenari müsabiqələrimiz olub. Orada da yəni həmin rus dilində, həm ingilis dilində, elə məsələn, ssenaridə səfərimizdə ikinci yer tutanlardan biri Belçikadan bir azərbaycanlı tələbənin belə deyək, göndərdiyi ssenaridir. Yəni həmin şəkildə yenə də göndərə bilərlər. Qeyd edək ki, ssenarilər fevral ayının 1-dən aprel ayının 30-una dək Azərbaycan Respublikası Kinematoqrafçılar İttifaqının ünvanına göndərilməlidir.